Bugün Elm və Təhsil Naziri Cənab Emin Əmrullayev Xocalı abidəsini ziyarət etdikdən sonra jurnalistlərə açıqlamasında bir sıra vacib açıqlamaları verdi. Bunlardan 3 dənə əsas vacib açıqlama var idi və hər üçü də təqdirə layiq açıqlamadır, çünki təhsilimiz üçün sevindirici məqamlardan bəhs etdi. Birinci bunlardan, son günlər məktəblərdə baş verən hadisələrlə bağlı Cənab Nazir qeyd etdi ki, bütün hadisələr araşdırılır və təsdiqini tapdığı halda bu məlumatlar, xüsusilə də bir neçə gün bundan öncə Bakı Abşeron məktəbində məktəbli qıza qarşı şantaj xarakterli, digər şagird yoldaşları tərəfindən şantaj xarakterli səs yazısı, video yazının yayılması ilə bağlı Cənab Nazir qeyd etdi ki, bu məsələ araşdırılır. Növbəti sevindirici xəbər ondan ibarət idi ki, elə həmin bugün, yəni 26 fevral tarixində Xocalı soyqırımının il dönümündə Cənab Nazir Xocalıda tikilən məktəblə bağlı məsələyə aydınlıq gətirdi. Xocalı şəhərində hal-hazırda məktəb tikilir. Orada 130-150 yerlik olması planlaşdırılır. Növbəti ən sevindirici xəbər isə ondan ibarətdir ki, Qarabağ Universitetində, yəni Xankəndidə yerləşəcək Qarabağ Universitetində bildiyiniz kimi bu il orada iş tələbələrin qarşılanması gözlənir. Yəni iş tələbələri artıq bu ildən etibarən orada təhsil alacaqlar. Tələbələrə hansı güzəştlər olacaq? Tələbələrə əsas güzəştlərdən biri yataqxanalar bütün şagird tələbələr üçün pulsuz olacaq. İkinci vacib məqam isə orada təhsil alan tələbələrdə tələbələr üçün xüsusi stipendiyaların, təqaüdlərin, həvəsləndirici təqaüdlərin verilməsi nəzərdə tutulmuşdur. Və onu da qeyd etdim ki, 4-cü günü Cənab Nazirin brifinq olacaq. Orada mətbuat nümayəndələrdə iştirak edəcəklər. Diqqətinizə görə təşəkkür edirəm. Növbəti videolarımızda görüşmək ümidi. Suallardan biri bu idi. Digəri isə sənəd qəbulları 1-15 mart tarixində olacaq. Sənəd qəbulunda iştirak etməyənlər universitetə və polisə qəbul ola bilməyəcək. Sənəd qəbulunda iştirak mütləqdir. Başqa bir sual isə nə idi? Deməli, ümumi 9 illik orta təhsil bazasında polislərə qəbul olması deyənlərin qeydiyyatı 27 mart 15 apel tarix aralığında həyata keçirəcəkdir. Qeyd etdiyimiz kimi, sənəd qəbulunda iştirak etmələr artıq universitetlərə qəbul imtihanlarında da iştirak edə bilməyəcəklər. Sizləri də maraqlandıran sualları rəylərdə bildirin və çalışacağım ki, ümumi daha çox üstünlük təşkil edən sualların ümumi cavablandırım.